Demek məni burada maraqlı olan din və cəmiyyət kontekstində kişi və qadın münasibətləri hansı hissədir? Bilirsiniz, indi qadın və kişi münasibətlərinin mənə görə yardımçı ideoloji tərəfi yoxa çıxıbdı. Məsələn, siz xatırlayırsınız da, bəlli zamandan sonra başladı, 2-3 əsr başladı belə bir təbliğat aparmağa ki, din devlətə lazımdır insanları idarə eləməyə və bu Yumun Hobbes'un əsərlərindən sonra daha çox məşhurlaşdı bu məsələ ki, din bir oyundur kütlələri idarə eləmək üçün. Marksizm də bunu tutdu və bununla da dini insan həyatından demək olar ki, çıxartdılar. Tamam, burası kifayət qədər aydın idi ki, hər bir padşah, hər bir kral, kraliça hakimiyyətə gələndə mütləq yolu kilsədən salırdı, kilsədə müqəddəs avtoritetdən bunu alırdılar və sonra bu dövləti yaxşı idarə edirdi. Burada əsas önəmli olan tərəf o idi ki, cəmaat sənin hakimiyyətini ilahi legitimlikdə qəbul edirdi. İlahi legitimlikdə qəbul edirdi və çox rahat da sənə tabi olurdu. Çünki insanın tabi olmağında böyük problemlər var. Sənə tabi olurdu və sənin idarəçiliyini qəbul edirdi, onu mübahisələndirmək fikrinə düşmürdü. Və bu, çox möhkəm bir devlet quruluşu verirdi insanlara, cəmiyyətə. Bunu biz başa düşdük. Amma məsələ burasındadır ki, dini tənqid eləyərək insan həyatından çıxarmaqla, indi-indi məsələ mənə məlum olur ki, nə qədər digər dəyərləri itirmiş oluruq. Mənə məlum olur ki, sən demə dostluq da itmiş olur, əgər insanların ağlında dini bir ideologiya yoxdursa, əgər onların dostluğu müqəddəs legitimlik qazanmayıbsa. Nəinki dostluq ailə də olmuş. Əgər sizin izdivacınız, qadın və kişinin birliyi, vəhdəti müqəddəs legitimlik almayıbsa, onun da işi problemli olur. İnsana, bilirsiniz, bunda deyirlər ki, yəni sənin mütləq nigahın yuxarıdan bir legitimlik mi almalıdır? Siz elə özünüz-özünüzə hörmət eləyin, siz özünüz-özünüzlə münasibət qurun. Məsələ burasındadır ki, biz məsələn yemək yiyəndə daha yaxşı olsun deyə təmiz masanın üstündə yiyirik, ondan sonra süfrə salırıq, boş qab götürürük, qaşıq götürürük. Ya bütün bunlar mədəniyyət olaraq gəlibdir və bütün bunlar bizim iştahımızı artıran şeylərdir. Bütün bunlar bizim ləzzətli qidalanmamız üçündür. Eyni zamanda biz evlər tikdik ki, evlərdə rahat yaşayaq, prinsipcə ağacda, zadda, qayalarda, mağaralarda da yaşaya bilərdik. Eləcə mən düşünürəm ki, fəlsəfi dünya görüşündə insanlar ona görə qurdular ki, o onlara bir ev kimi yardım eləsin, bir ətraf mühit kimi doğru düzgün yaşamağa yardım eləsin, mənalandırsın onun gördüyü işin özünü də, yaşayışını da. Amma indi təsəvvürün ki, neçə min il bu belə olub, birdən-birə bu yox olur. İnsanların münasibətləri qırıldı, qaçdı münasibətlərinə döndü. Dostluğun əgər ilahi legitimliyi yoxdursa, bu sözü bugün çox işlətdim, evliliyin ilahi legitimliyi yoxdursa, insanlar çox tez qopurlar bir-birindən. Bir səbəb tapa bilmirlər, niyə görə biz bir yerdə olmalıyıq? Bunun bir ilahi, qeyri-adi bir mənası varmı ki, həyat bizi rastlaşdırdı? Mənim qadın olmağımda, onun kişi olmağında və ya tərsinə bir və ya bizim evlat-valideyn münasibətlərində, evlat-valideyn münasibətləri də öz gözəlliyini itirir. Bütün insani münasibətlər əslində dinin demistifikasiyası ilə, həyatdan silinməsi ilə öz anlamını itirmiş olur. Onlar insanlara elə gəlir ki, onlar çox möhkəmdirlər. Onların şuurları çox möhkəmdir və kəndi kəndiliyindən də öz həyatlarını dəstəkləyə bilərlər. Amma əslində belə deyil. İnsan şuuruna həmişə bir dayaq lazımdır, ilahi dayaq lazımdır və o dayaq olmadan onun həyatı tökülür, bir yerə toplana bilmir. Mənim fikrimcə,
dinin insan həyatından, bütün müasir insan həyatından çıxmasıyla onun bütün münasibətləri böhran altına düşmüşdür. O cümlədən qadın-kişi münasibətdə. Mənim müşahidələrim bunu göstərir ki, insanlar bir yerdə yaşamağın fəlsəfəsini itiriblər. Təkcə seks üçün həyat olmaz ki, seks də bəlli bir zamana qədərdir. Gənclik qutarandan sonra nə amalla yaşamalıdırlar insanlar, nə onları birləşdirməlidir, artıq o birləşdirici məqam yoxdur. Eyni zamanda evladın valideynə bağlarının da artıq ilahi boyutları yox olunca böyük böhranlar yaradılmış olur. Və təsadüfü deyil ki, ta Konfutsiyadan bu yana bütün dinlərdə ər-arvat münasibəti və evlad-valideyn münasibəti, hətta dostlar münasibəti belə, dövlət xadiminə münasibət belə, hamısı ilahi zərurətlə əsaslandırılıb, bunun fəlsəfəsi verilib ki, bunlar hamısı bir yerdir. İndi bu ipi buradan açanda hər şey də dağılır, tökülür. Bilmirəm, bəlkə hələ zamanı çatmayıbdı insanlar bunun fərqinə varsınlar, amma il-ildən getdikcə insanlar bunun fərqinə daha çox varırlar.